Çin'in Fujian eyaletini sakini öz övladını satıp elde ettiği pulu virtual gözəlçələrə xərcləyib. İlk azın Lin Taruya istinadən verdiği xəbərə görə bu barədə Dal Mal yazır. Kişi həyat yoldaşı yoxa çıxdıqdan sonra oğlu və qızını tək böyütməli olduğunu, buna imkanı çatmadığından övladlarından canını qurtarmaq istədiyini bildirir. İlin əvvəlində övlad sahibi olma arzusunda olan Fuchio şəhərinin sakinləri onunla əlaqə saxlayır. Fevral ayında onlar ataya 80.000 yuan verərək qızını övladlığa götürmək barədə müqavilə imzalayıblar. May ayında ögey valideynlər qız uşağına sənəd hazırlamaq üçün dövlət orqanına saxta doğum şahadətnaməsi təqdim ediblər. Nəticədə hüquq mühafizə orqanları sövdələşmə barədə xəbərdar olub. Məlum olub ki, satılan uşağın atası əldə etdiyi bütün pulları Çinin Kuaishou video platformasında onlayn video paylaşan populyar streamerlərə virtual hədiyyələr alıb.